İşğaldan azad olunan ərazilərdə olan əməkdaşlarımızla biz mütəmadi olaraq canlı bağlantılar edirik. Hazırda bölgə müxbirimiz Şöhret Evazov da Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyevanın səfər etdiyi ərazilərdədir. Müxbirimiz Füzuli rayonundan canlı bağlantıya qoşulacaq. Hər vaxtınız xeyir olsun Şöhret. Buyurun, eşidirik sizi. Hər hər vaxtınız xeyir elnarə, hər vaxtınız xeyir hörmətli tamaşaçılar. Biz hal-hazırda Füzuli bölgəsindəyik və E, sentyabrın 27-si 2020-ci ilə qədər durduğumuz ərazilər təmas xətti sayılırdı, amma Azərbaycan ordusunun 44 günlük müqəddəs savaşı nəticəsində bu ərazilər azad edilib, artıq Azərbaycan ordusunun səngəri dövlət sərhədlərimizdən keçir və e, dediyiniz kimi Azərbaycansızın prezidenti ali başqomandan cənab İlham Əliyev ailəsi ilə mütəmadi olaraq azad edilmiş ərazilərə səfər edir və axır çarşənbə günündə də və Novruz bayramı ərefəsində bu səfərlər də təsadüf olmadı. Yenə yadda qalan elementlərlə zəngindir. Belə ki, bu gün həm Hadrut Füzuli yolunun təməl qoyma mərasimi olub. Həm ə, azıq mağarası və digər yerlərlə o, səfər ediblər və biz də həmin o prezidentin izi ilə gedərək həmin yerləri müxtəlif, həmin yerlərdən müxtəlif reportajlar sizə təqdim edəcəyik. Hal-hazırda durduğum yer dediyim kimi təmas xətti və Füzulünün Alxanlı kəndinin yaxınlığındadır. Bu həm də o kənddə ki, burada bir neçə ələvə Zəhra nənəsi ilə birlikdə qətllə yetirilmişdi. Lakin hal-hazırda bizim müşahidələrimiz göstə göstərir ki, nəhayət ki bu kənddə bütün azad edilmiş ərazilərdə abadlıq quruculuq işləri gedir və Hamı Azərbaycan ordusunun bu qələbəsinin nəticəsi olaraq yeni quruculuq işlərini həvəslə gözləyirlər. Dədim kimi bizimlə qalın və biz sizə prezidentin izi ilə həmin yerlərdən tuğdan, azıq mağarasından, halqrutdan maraqlı düşətlər təqdim edəcəyik. Şəhrət təşəkkür edirik ətraflı məlumata görə.